canlı kitap layihəsi Narın dəstəyilə yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq eləməkdir. İnsanların mütaliyyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Nəcəf bəy Vəzirov, Daldan atılan daş topuğa dəyər. Komediya. Əhli məclis. Əbdürrəhman bəy, 52 yaşında, çinovnik, qulluqdan çıxmış. Xırda xanım, onun öyrəti. Səkinə xanım, onların qızı 18 yaşında. Əbdürrəhim, nökər. Pəri, Qarabaş. Nurcahan, Aralıq öyrəti. Heydər Əli, dərviş, İranlı. İskəndər bəy, cavan həkim. Dəli Şirin. Əvvəlinci məclis. Əhvalat vaqi olur Əbdürrəhman bəyin otağında. Əbdürrəhman bəy kürsü üstə əyləşmiş, qabağında stol, stolun üstündə bir stəkan çay, əlində qəzet. Xırda xanım döşəkçə üstə əyləşmiş, dalında püştə. Xırda xanım, Xudavənd, görəsən mənim kimi də dünyada bədbəx varmı? Qumun, torpağın sayı var, hesabı var, mənim dərdimin hesabı yoxdur. Az qalıb ciyərim ot tutub yana. Daş doğaydı mənim əvəzimdə dərin yatmış anam. İçərim özümü yandırır, çölüm özgəni. Xırda xanım budu getdi. Xırda xanım odu getdi. Xırda xanım Əbdürrəhman bəy arvadı. Bəli, bəxtəvər başımıza. Ağrım xırda xanıma da, onun ərinə də. Ah, ah, ah. Əbdürrəhman bəy, arvad, yaxşı başlamısan, durma, heyifdir. Xırda xanım, səbəbin Allah evin yıxsın, tümbətin olsun, dərin yatsın, evi başına uçsun, dərbədər olsun məni bu evə düşar eləyəni. O günlərə daş düşəydi, zəlzəli olaydı, tarmar olaydı. Əbdürrəhman bəy, afərin, sabah ertə yaxşı başlamısan mavərən nəhri. Xırda xanım, mən ki sənlə danışmıram. Barı qoymasan, heç olmasa dərdimi öz-özümə deyim, abi insaf. İnsaf da buracan. Əbdürrəhman bəy. Çünki mənlə danışmırsan, qoy bir stəkan çay içim. Baş üstə, mürəxxəs olum qulluğundan. Ondan sonra Allah vara, əllərinin ikisini də qoy qulaqlarının dibinə gəraylı çağır. Xırda xanım, tələsmə, gedərsən. Varaq durur, sən də durursan. Çaxır durur, qumar durur, sən durursan, qaçmazlar. Elə bu dərddi məni öldürən də, ay biçarə. Elə bu dərddi məni bugünə çalan, ay biçarə. Arın yox, namusun yox. Əbdürrəhman bəy, sən atayın görü, qoy oturaq. Bəsdi, abrın olsun, həyan olsun. Xırda xanım, mən bilmirəm sən məndən nə istəyirsən, ey. Qoymazsan bir saat dərdimə fikrimə qalam. Əbdürrəhman bəy, Əstəğfirullah Rəbbi və tub iləyhə. Arvad, mən səni incidirəm. Mən səni söylədirəm. Mən sənin ovqatını təlx eləyirəm, yoxsa sən mənim? Xırda xanım, sənin öz-özündən xəbərin yoxdur, ha, biçarə. Əgər dərdini bilsən, bu dildə, bu damaqda qalmazdın. Əbdürrəhman bəy, tüfü, axı nə deyim? Ayədə Əbdürrəhim, Əbdürrəhim. Sən atayın görü, tez bir çubuq gətir, ver durum itilin burdan. Arvad yenə dıngır-dıngır eləyir. Xırda xanım, bilirəm, gedəcəksən. Bilirəm, tələsirsən. Bəli, varaq qaldı axı, neyniyəsən? Daş düşübdün mənim başıma, sənə nə var? Mən də fəxr eləyirəm ki, Əbdürrəhman bəy kimi sahibim var.
Bəli, şükür Allaha. Əbdürrəhman bəy. Əbdürrəhim, Əbdürrəhim, ayədə, sənə demirəm çubuq gəti. Arvad, sən atayın görü, ikicə dəqiqə mənə möhlət ver, gedəcəyəm. Xırda xanım. Sənin kimi kişini çay aşağı axıdım, çay yuxarı axtarım. Şükür Allah sənə. Mənə bax, sahibimə bax. Əbdürrəhman bəy, arvad, sən atayın görü bir mənə de görüm başına at təpiyib, yayın ki soyuq deyib. Axır məndən nə istəyirsən? Xırda xanım, sən nə kişisən ki mən səndən nə istəyəm? Bilməzsən nə var nə yox, bilməzsən arvadın dərdi nədir, uşağın dərdi nədir. Gündüz axşama kimi başın qarışıb gedə güdəyə, uşağım uşağa. Gecə qumar, gündüz qumar. Əbdürrəhman bəy, axı evdə nə dərd var ki mən onun fikrinə qalam? Təvəqqə eləyirəm ağzını göyə tutmayasan. Xırda xanım, qırqovul başına kol, başın kola təpər, daldan xəbəri olmaz, daş başıma salasan. Əbdürrəhim çubuğu gətirir, gedir. Əbdürrəhman bəy, çubuğu çəkə-çəkə. Arvad, bilirsən nə var? Mən sənə çox məsləhət görürəm, durub gedəsən bir ağlaşmaya. Orada züy tutasan, bundan ötürü ki, bir böyük məşğuliyyət olub. Xırda xanım, mən onsuz da ağlamağı, ağlamalı günə qalmışam. Sənin kimi sahibi olan mən günə qalar. Əbdürrəhman bəy, axır sənə nə olubdu balam? Açsan, çılpaqsan, evin yoxdur, taydan duşdan geri qalmışsan ki belə canbazlığa çıxmışsan. Xırda xanım, hanı ki, dərdim elə olar olaydı. Əbdürrəhman bəy, bəs nədir dərdin qoçaq? Xırda xanım, əvvəla onu götür ki, bizim bu yetişmiş qızımız var. Onu gərək bir təhər eləyək. Əbdürrəhman bəy, elə bu mətləbdən ötürü bu qaravəllini gətirirdim. Xırda xanım, bu dərdi azmı bilirsən? Əbdürrəhman bəy, İndi gəldik mərəndə, pərvərdigara. Görəsən elə ham arvadlar beləmi olurlar. Qaçar Aladağdan Qaradağa, Qaradağdan Aladağa. Geniş yoxuş, dərə təpə, axırdan axıra nədir, kömür qaradır, qatıq ağdır. Xırda xanım, sən axırı hədiyana düzübsən. Qızın dərdi az dərddir, onun tayları hamısı gediblər. Püstə xanımın qızı getdi. Nurcahanı xanımın qızı getdi. Səftərqulu bəyin qızı getdi. Əbdürrəhman bəy. Əbdürrəhim bəy. Arvad, Allaha bax, Tanrıya bax. Qız deyəndə alma deyil, qarpız deyil, tökəsən bazara, hay çəkəsən ki, ay alma alan, ay şaftalı alan. Dəli olmamısan ki, ay arvad. Xırda xanım. İndi ki mətləbin başı açıldı. Əbdürrəhman bəy, mətləbin başı açıldı, amma çox zülümlə, ənvayı müsibətlə. Xırda xanım, yaxşı, sən atayın görü, qoy sözümü deyim. Bircə mənə de görüm, getmirsənmi İskəndər bəyin yanına? O ki, inversət deyirsiz, nə deyirsiz, qutarıb, həkim gəlib. Deyirlər ki, bir yaxşı kəmallı göyçək oğlandı. Heç belə zadı ağlına gəlibdi mi? Əbdürrəhman bəy, İndi başa düşdüm mətləbin, arvad. Elə işləri sən özün yaxşı bilirsən. Gərək o gəlsin vizitə, yoxsa mən gedim ona nə deyim? Deyim ki, gəl mənim qızımı al. Tutalım ki, dedim, axır alarmı? Elə iş heç bir yerdə görünübdürmü? Axı biz müsəlmanıq. Xırda xanım, mən əvvəl gündən bilmişəm başıma düşən daşı. Mən bilirəm ki, sən elə şuuriyyəsi deyilsən. Get, Allahı sevərsən, ged qumar oynamağının dalınca. Mən öz işimi düzəldim, onda bilərsən ki, analar necə qızlar doğublar. Əbdürrəhman bəy gedə-gedə. Allah xeyir versin, sən nə sənki düzəltdiyin iş nə ola? Mən ancaq axırda rüsvayçılıqdan qorxuram. Xırda xanım, ged, dalınca da bir qara daş, ged. Əbdürrəhman bəy gedir, tfuh. Xırda xanım tək, heç mümkün deyil. Nə tör olsa gərək varımdan, yoxumdan keçib bu işi düzəldim. Yoxsa o qızların oxutmuş ləkərlər əgər bilsə oğlanı çəkəcəklər bəndlərinə. Belə ittifaqı əldən buraxmaqlıq bir şüurluqdur. Çünki oldun dəyirmançı, çağır gəlsin dənkür oğlu. Əbdürrəhim, Əbdürrəhim. Əbdürrəhim daxil olur.
Nə buyurursan xanım? Xırda xanım, bu saat gedərsən Nurcahan arvadı və o dərvişi ki İrandan təzə gəlib çağırarsan bura. Nə tör olsa gərək bu dəqiqə burada olalar. Başa düşdün? Şəhəri bir-birinə vurub tapıb gətirərsən. Əbdürrəhim, bəli, bu saat xanım, gedir. Xırda xanım, tez ha, tez. Pəri, pəri. Pəri daxil olur. Nə buyurursan xanım? Xırda xanım, bu saat otaqları təmiz süpürürsən. Qapı bacanı gül kimi eləyirsən. Pəri, baş üstə, xeyirdim ay xanım, başına dönüm. Xırda xanım, hələ danışmaq yeri deyil, bircə tez Səkinəni də bura göndər. Pəri gedir. Xırda xanım, ay pərverdigara, sən özün kömək elə, nəzir elərəm. Hər ocaqda bir şam yandırım, beş qoyun kəsim, iki gün ildə ehsan verim. Ona 10 yetim sevindirirəm. Ya göy çadırın sahibi. Səkinə daxil olur. Nə buyurursan ana? Xırda xanım, anan sənə qurban. Pəriyə kömək elə, evləri təmiz süpürsün. Sonra əl üzünü təmiz yu, libasını dəyiş. Bəlkə bizə naqafil bir qəribə qonaq gəldi. Səkinə xanım, kələyini duymuşam. Mən ciyəz elə işi bacarmaram. Xırda xanım, kəs küçük. Sənə nə deyirəm, əməl elə. Yeri, qız uşağısan, artıq danışma. Yeri anan sənə qurban, yeri. Allah ananı mətləbinə yetirsin. Xırda xanım Səkinəni itəliyə-itəliyə çıxarır. Xırda xanım diz üstə qibləyə. Ya göy çadırın sahibi, ya mıxı mismara döndərən tanrı, ya yoxdan bizi xəlq eləyən tanrı, imdad günüdür, yet dada. Əvvəlinci məclis tamam olunur, pərdə salınır. İkinci məclis. Xırda xanım yerində əyləşmiş, Əbdürrəhim daxil olur. Xırda xanım, Əbdürrəhim necə oldular? Əbdürrəhim, Nurcahan arvadı gətirdim, amma dərviş dedi ki, namazımı qılıb, bu saat gəlim. Xırda xanım, Nurcahan gəlir, bəs anı? Əbdürrəhim qapını açıb baxır. Budur, gəldi. Nurcahan xala, gəl içəri. Xırda xanım, Əbdürrəhim, sən gedişinə. Əbdürrəhim gedir, Nurcahan daxil olur. Nurcahan, salam əleyküm, Xırda xanım. Başına dönüm, xeyir, deyil mi? Atam, anam sənə qurban. Xırda xanım, xeyir olmamış nə var, başı batmış. Nə verərsən mənə, sənə bir elə zad bağışlayım, heç dadı damağından getməsin. Nurcahan, mən sənin qara başına, itinəm. Ölüm, canım da sənindi, balalarım da sənindi. Başına dönüm, sən desən ki, get özünü qayadan at, ona da hazıram, yesilin oğlum. Xırda xanım, Nurcahan, düz mətləb üstə gəlmək hamısından yaxşıdır. Özün bilirsən, indiyə kimi tamam şəhər bir yana olub, mən bir yana. Və neçə-neçə müştərilər mənlə qohum olmaq istəyib. Mən qəbul eləməmişəm. Çünki əvvəla Səkinə hələ uşaqdır. İkinci o müştərilər bizə tay olmayıb. Özün də bilirsən. Nurcahan, bəy, başına dönün. Niyə bilmirəm? Bizim şəhərdə Səkinə xanıma layiq kim var? Xırda xanım, İndi bu saat bizim şəhərdə bir oğlan var. Doğrusu budur ki, mən onu çox şadlıqla oğulluğa qəbul eləyərdim. Amma elə adamım yoxdur ki, bu işi düzəltsin. Bu işi heç kəs düzəldə bilməz səndən savay. Nurcahan, itin oğlum xanım. Siz özünüz yaxşı bilirsiniz ki, Nurcahan elə işləri su içməkdən Hasan bilir. Belə işlərin anasıdır. Sizə məlumdur, bizim şəhərdə nə qədər qız gedir, mənsiz heç keçmir. Bax, xanım, başına dönüm. Əvvəl bu Səfdərqulu bəy, sonra Nurcahan xanım. Ondan sonra, Xırda xanım, a, başı batmış. Əgər bu işləri mən bilmirdim, səni niyə çağırırdım? Nurcahan, indi Xırda xanım, başına dönüm. Bircə elə onu mənə de görüm, oğlan kimdi? Vəssalam, nağma tamam, artıq zad mənə lazım deyil. Xırda xanım, həkim İskəndər bəy, hansı ki, Nurcahan, bəy, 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 elə onu de, heç gör ağlıma gəldi mi? Çox yaxşı, çox əcəb, kifayət elər, bəsdir.
Allah koysa görersen o tərlanın ətər ben de salacağım. Onu deyim sənə Xırda xanım, başına dönüm. Həkim bir yaxşı ev tutub. Bu saat mən bura gələndə ona çox qəribə stul kürsülər apardılar. Görünür ki, otaqların bəzəmək istəyir. Amma özün də görmüşəm. O sifətdə, o şücayətdə oğlan tapılmaz. Amma Xırda xanım, sən də qoçaqmışsan. Halal olsun sənə anandan əmdiyin süt. Bəh, bəh, bəh. Xırda xanım, ancaq bu işi yadda saxlamaq gərək. Özün bilirsən, şəhrimizdə bu saat yetişmiş qız çoxdur. O cümlədən o arvadın qızları. Adı nədir? Özləri oxuyub elm tamam eləyiblər. Əgər bizim qorxumuz olsa, o ləçərdən olacaq. Nurcahan, ağrın onların rəyinə, qadam onların oxumağına. Allahın verən günü mənə apardılar, ta ayağımda başmaq da qalmadı gedib gəlməkdən. Hər kimə deyirəm, cavab verirlər ki, bizə rus qızı lazım deyil. Xırda xanım, Nurcahan, bizə yatmaq kar verməz, gərək elə bugündən başlayaq tor atmağa. Nurcahan, nə demək istər? Əlbəttə, əlbəttə, mən deyirəm elə bu saat gedim görüm nə qayırıram. Xırda xanım, bax Nurcahan, bu işi səndən istəyir. Görək nə tör olsa, düzəldəsən. Mən də sənə borcda oluram, bir də şaldan libas əbrə işməkli. 30 manat pul və qabaqcan bir də çit paltar, bəsdir mi? Nurcahan, heç verməsən də mən sənin qulluqçunam. Sən nə deyirsən, başına dönüm. Xırda xanım çağırır, Səkinə, Səkinə. Səkinə daxil olur. Xırda xanım, anan boyuna qurban. O sandığın içində çit var. Onu gətir, ver Nurcahan nənəyə. Səkinə gedir. Bax, Nurcahan, dəxə bilmirəm, bu işi səndən istəyirəm. Nə tör olsa gərək iş düzələ, yoxsa məni ölmüş görərsən. Səkinə çiti gətirir. Nurcahan Səkinəyə. Nurcahan, nənən sənə qurban. A, bizim maralımız. A, bizim ceyranımız. A, bizim tavatımız. Belə ahu baxışına qocaca nənən qurban. A, qız, a, qız. Xanım, deyirəm, daha mən gedim. Xırda xanım, Səkinə, sən gedəz otağına. Səkinə gedir. Nurcahan, hələ biraz gözdə görək təzə dərviş nə deyir. Nurcahan, Xırda xanım, başına dönüm. O dərvişdən adama möcüzələr nağıl eləyirlər. Adamın başını tükü biz-biz durur. Deyirlər ki, əgər istəsə, səni də bu saat öz yanına bir ixtiyar cadu ilə aparar. Necə ki, Hacı İskəndər bəyin arvadını aparıbdı. Xanım, dərvişi də yaxşı fikrinizə salmısız. Əbdürrəhim daxil olur. Əbdürrəhim, xanım, dərviş gəlibdir. Xırda xanım, buyursun. Dərviş daxil olur. Çinində xurcun tayı, içi dolu kitab və hər bir büsatıyla. Dərviş, salam əleykum. Xırda xanım və Nurcahan ayağa durub, əleykum salam, ağa dərviş, buyurun. Dərviş oturur. Xanım, bəndəyə görə nə fərmayişiniz var? Xırda xanım, ağa dərviş, deyirlər siz cadu ilə möcüzələr görkəzirsiniz, doğrudurmu? Dərviş, nə ərz eləyim, xanım, xaiş eləyən görər. Xırda xanım, mən xaiş eləyərəm ki, siz bir qızın bir oğlanla ulduzun barışdırasız və əgər bu işə əncam versəz, məndən nə alarsız? Dərviş, xanımcan, belə işlər mənim cadumun məqamında elə asandır, necə ki bir cam su içmək. O ki qaldı məni razı eləməyə, o bağlıdır sizin şəfaətinizə. Xırda xanım, mən hazıram hər nə siz buyursaz onu sizə verməyə. Dərviş, xanımcan, şükür olsun Xudaya. Siz sahib güzəransız və mən sizdən artıq istəmirəm. Mənə iltifat eləyərsiz bir rəsat, bir dənə cübbə, bir saat və bir qədər də cib xərcliyi. Xırda xanım, mən razıyam. Dərviş, buyurun, indi görək oğlanın ismi nədir, qızın ismi nədir? Xırda xanım, İskəndər və Səkinə.
dərviş. Bəh, bəh, bəh. Maşallah. İsimlərindən görünür ki, tamam olmuş işdi. İskəndər və Səkinə. Xanım, buyurun bir təşt su gətirsinlər. Nurcahan gedir su gətirməyə. Dərviş kitablarını açır, qələmdanı və bir neçə kağızları oyan buyan eləyir. Əbcəd hesabına görə kağızlarda yazır. Nurcahan təşti gətirir. Dərviş diqqətlə suya baxır. Dərviş: Xanım, buyurun görüm Səkinə xanım gecələr vəhşətlə qalxıb yeri üstə oturub öz-özünə danışırmı? Xırda xanım: Ağa dərviş, Allahı sevərsən, məni qorxutma, hərdən birdən olur. Dərviş: İşimiz biraz çətin oldu, amma eybi yoxdur, qorxmayın. Qoltuğundan bir neçə zəncir çıxardır, silkələyir. Xanım, bu zəncirləri görürsən, bunların hər bir bəndində düşmənlərin birisi bağlıdır. Babasına lənət olların, heç zat qayıra bilməzlər. Buyurun, bir içi dolu od manqal gətirsinlər. Nurcahan gedir manqal gətirməyə. Dərviş ciblərindən neçə kağızlar arasında cürbəcürə otlar və Bengalski agon çıxardır. Xanım, bilirsiniz nə var? Sizdən təvəqqə eləyirəm ki, qorxmayasız. Taifəyi cindən ikisi, Sərtanuş və Murqağanuş, mütəsərrif eləyiblər Səkinə xanımı. Lazımdır onları rəf eləmək, ta ki işlərimiz düzəlsin. Yoxsa onlar qoymazlar. Kafirlər hücum eləyib gələcəklər, mən onların qanadlarını yandıracağım, amma qorxmayın. Nurcahan manqalı gətirir. Dərviş başlayır oxumağa. Oxuya-oxuya bir neçə otlar atır manqala. Qalxır ayağa, bir əlində kitab və bir əlində nacaq. Bengalski agonu atır manqala, oxuyur. Xorul fəraurə və təlqa və şeyən yəşbəhül bərqa. İza mədzac təhüssəqqə mələktəş şərqə vəl qərbə sərhəti təcətü mərəhyə. Budur gəldilər, qorxmayın. Yeni oxuyur, əl ayağın tərpədə-tərpədə. Nurcahan və Xırda xanım qısılmış. Nurcahan, Xırda xanım, Allah, sənə pənah, Allah, sənə pənah. Dərviş: Babası yanmışları gördünüz? Yaxşı tanıyırsınız Heydər Əlini. Tamam heyvanat, nəbatat, vəhşiyat, cini, ins bu tilsimlərdədirlər, zəncirlərdə. Xırda xanım və Nurcahan: Allah sənə pənah, Allah sənə pənah, Allah amandı. Dərviş: Qutardım, heç qorxmayın bacılarım. İndi xanım, bir şey var. Mənə lazımdır bir dənə yumurta, o yumurtanın üstündə bir dua yazacağım zəfəranla. Gərək onu İskəndər bəyin qapısında bir övrət yerə vursun, sındırsın. Əlavə mənə lazımdır bir dənə kök qurbağa. Dua yazacağım. O duanı atarsız bir cam suya və qurbağanı asarsız o camın üstünə, başı aşağı. Və bir də bir dua yazacağım. Onu suya salıb verərsiz oğlana. Bir qətrə də olsa kifayət eləyər. Çay içəndə, su içəndə eybi yoxdur. Xırda xanım: Nurcahan, dur bir yumurta gəti. Nurcahan gedir: Ağa dərviş, bəlkə bu saat qurbağa tapılmadı. Dərviş: Eybi yoxdur, sonra taparsız. O qurbağa başı aşağı qalıb suya baxa-baxa öləcəkdir və o dəqiqədən başlanacaq məhəbbət eşqi oddanmağa. Nurcahan yumurtanı gətirir. Dərviş yumurtanı yazır. Dərviş: Xanım, bu yumurta gərək yerə qoyulmasın. Nurcahan bacı: Saxla, yerə qoyma. Yumurtanı Nurcahan yaylığının ucunda döşündə saxlayır. Dərviş: Nurcahan bacı, bir iki kasada təmiz su gətir. Birisi içməkdən ötürü, birisi də qurbağadan ötürü. Nurcahan: Ağa dərviş, ala, su hazırdır. Dərviş duaları yazıb suya salıb: Bu göy kasa qurbağadan ötürüdü və bu ağ kasa içməkdən ötürü. Dur xanımcan, indi mənim elmim tamam oldu. Rüsxət verin, mən gedim.
Xırda xanım, ağa dərviş buyur, bu hesab deyil. 5 manat verir. Dərviş, xanım, iş möhkəm olmaqdan ötürü fitəni də cibindən çıxarır. Atarsız ocağa, yansın. Ondan sonra oğlan Allahın verən günü bir ixtiyar gələcək qulluğunuza. Dəxi mən də mürəxxəs olum. Xırda xanım, buyur, Allah səni də və məni də bu işdə məyus eləməsin. Dərviş gelir. Nurcahan, gərək sən də öz işinin dalınca ol. Gedirlər. Pəri daxil olur. A, başınıza dönün. Bu arvad lap ağlını itirib də axı. Bir deyən gərək, ay xanım, sən Nurcanı tanımırsan. Bilmirsən ki, o gündə min xan qapısında, bəy qapısında duz dadır. Ona sir vermək olar. İşdi yağmadı, bitmədi. Ondan sonra zurnaya qulaq as. Gələcəkdi püstə xanım. A, qız xırda, bacın ölsün. Bu nə sözdür şəhərdə danışırlar. Gələcəkdi Bədircan xanım. A, qız xırda, mən elə sevinirdim. And olsun Allaha, elə sevinirdim. Doğrusu deyirdim, yoğurmadım, yapmadım. Hazırca kökə tapdım. A, xalan ölsün. Bu nə işdi? Gələcəkdi Məşədi Cahan. Xanımın canı sağ olsun. İskəndər olmaz, Kərim olu, Kərim olmaz, Səlim olu. Beş-beş gələcəklər. Yeyib içib, şad xürrəm geri gedəcəklər. Xanımlar elə belə mahnı axtarırlar. İndi pəri, gəl evi süpür. Pəri, su gəti. Pəri, başmaq qoy. Bəxtəvər başımıza, pişiyimiz oğlan doğub. Əgər xanımın ağlı olsaydı, o bir dəst çit libası verərdi mənim qızıma. Mən yüz Nurcahan kimi adamın işini görərdim. Baş tutardı çox yaxşı. Tutmazdı, qalardı palaz altında. Çörəyi çörəkçiyə ver, birini də artıq. Ali, daş başına, ağılsız başına. Qarğıyır xırda xanım gedən tərəfə. Pərdə. Üçüncü məclis. Əhvalat vaqi olur İskəndər bəyin mənzilində. İskəndər bəy ayaq üstə durub, stol yanında və stolun üstə kitab. Kitaba baxıb fışdırıq çalır. İskəndər bəy sağ əlinin dal tərəfin kitaba bərk vurub, möhkəm dostum, əziz dostum, bitəməh dostum, bihəsəd, xalis dostum, təklik yoldaşı, dərd-qəm yoldaşı, baqi dostum, pərvərdigara. Şükür, gündə min kərə şükür sənə ki, mən kimi yetimi bu məqama gətirdin və məni tamam dünyanın ağıl və kamal sahibləri ilə həmsöhbət elədin. Şükür, min kərə şükür. Nurcahan qapıdan baxır. Həkim, sənsən, başına dönüm, atam anam sənə qurban. İskəndər bəy, mənəm xala, içəri gəl. Nurcahan, belə xalan sənin başına dönsün, belə xalan sənin qadan alsın. İskəndər bəy, mənə görə nə qulluğun var, əlindəki nədir? Nurcahan, başına dönüm həkim başı. Bu suyu bir baytal verib mənim azarlı nəvəmə dava adına. Məndən 5 şahı pul alıb. İndi hər kim dadır, deyir bu xalis sudur. İndi sənə qurban olum. İskəndər bəy, gətir görüm. Alıb dadır. Xala, doğrudan bu xalis sudur. Səni həqiqət aldadıblar. Nurcahan kənara. Yumurtanı sındırdım. Suyu da içirtdim. Bəs başına dönüm. Nainsaf oğlu nainsaf mənicə aldadıbdır. İskəndər bəy, nəvənin naxoşluğu nədir? Əgər bura gələr, gələ bilir. Gətir baxım. Nurcahan, nəvəm də sənə qurban, nəvəmin nənəsi də. Sənəcə mənim bu cancığazım qurban. Şükür olsun Allaha, böyük həkim olmuşsan, bizim kimi fəqir füqəraya köməkliyin dəyir. Bizlər də sənə duaçı olluq. İskəndər bəy, xala, sən nə diri başqarısan? Mənəcə nə verərsən sənə bir elə dəva verim ki, norəstə cavan olasan. Nurcahan, sən mənə nə verərsən, sənə bir elə qız tapam ki, şam yandırmaq lazım olmaya. Üzünə baxanda, günə baxan kimi gözlərin qamaşa. Gərdəni bir qarış, boyu sərv ağacı, ağ üz, qara kipri, qara qaş, gözləri ala, ahu balası. İskəndər bəy, qarı, deyirsən eləməzsən. Nurcahan, məni hələ tanımırsan. Mənə Nurcahan deyərlər. Mənim anam ölsün, tamam vilayətin alışverişi hamısı mənimlədir. Mən başdan ayağa sir dağarcığıyam. İskəndər bəy, ay sir dağarcığı,
Bəlkə mən elə külfət sahibiyəm. Onda Nurcan. Qoca sərçəyə cib-cib öyrədirsən? Sənin nə vaxtındı külfət sahibi olasan? Dünənki uşaq ola-ola. Dəli Şirin qapının dalından. Şirin. Görəsən həkim başı evdədir? Nurcan. Həkim başına dönüm, odludur. Qoyma içəri girə, yoxsa xata eləyər. İskəndər bəy. Dəli də məriz deyilmi? Qoy gəlsin görüm dərdi nədir. Hər kim sən içəri gir. Nurcan. Mürəxxəs olun başına dönüm. Şirin daxil olur. Şirin. Paho, paho, Nurcan qarı axirətsiz. Nə tez xam yerə şikara çıxmısan. Nurcan qapıdan belə dur. Mənim zırrama dəli ilə işim yoxdur. Şirin. Hələ dur, dur, yoxsa axırını elərəm. Həkim qadan alın, verdiyiniz dava qutarıb, amma uşaq da yaxşıdır. İskəndər bəy. Çox əcəb, artıq lazım deyil. Şirin bəy. Mənim adım Dəli Şirindir. Tamam vilayət məni dəli hesab eləyir. Mən bu saat sübut edərəm ki, mən dəli deyiləm. Ancaq ərzimə qulaq asın və sən də Nurcan, əlim ayağım dəyməmiş dur yerində. Nurcanın qolundan tutub dartır ortalığa. İskəndər bəy, stul üstə oturub kənara. Qəribə işə düşdüm. Şirin. Həkim başı, mən özümü dəli kökünə salmışam ondan ötürü ki, vilayətimizdə həqiqətdə dəli çoxdur. Və mən neyniyim? Bazara girdin, gözü qıpıq, sən də ol gözü qıpıq. Nurcan. Şirin, and olsun uşaqlarımın canına. Sənə 5 fətir pişirirəm, məni burax gedim. Şirin, heç mümkün deyil. Dinməz söyləməz dur yerində, yoxsa burnunu dişimlə qopardaram. İskəndər bəy kənara. Yaxşı qərəvəllidir, axırını görək. Şirin, bəy, bu Nurcan arvadı ki görürsən, şəhərimizdə belə hesabsız çoxdur. Və bunun özü tamam vilayətdə məşhur öyrətdi. Əvvəli bir nazdı, gəl məni gör dərdimdən öl gəlindi. Nə qədər cahıldı, ötənə keçənə göz vurardı. Belədir Nurcan. Nurcan, yalansı ağrım ürəyinə. Dəlinin sözünə inanan özü də gərək dəli ola. Mən sənə nə deyim, hər nə istəyirsən de, itürər karvan keçər. Şirin, həkim, eşitmisizmi ki dəlidən doğru xəbər? Mən elə o dəlilərdənəm. İskəndər bəy, mən ki həkiməm, səndə bir dəlilik görmürəm. Şirin, dalına qulaq asın. Qocalandan sonra başladı əvvəl miyançılığa. Nə döyülməyi, nə söyülməyi vecinə almadı. Arı yedi, namusu atdı dalına. İndi böyük məşğuliyyəti odur ki, gəzər xan evlərini, bəy evlərini, bunun sözünün ona deyər, onun sözünü buna deyər. Hər bir sözün üstə 100,000 qeyrilərini bəziyər. Xudanı kərdə bir xanım cürət eləyib buna istədiyi şeyi verməyə, va veyla, va müsibəta. Nurcan, səninki dədənin malını vermirlər, saqqalına bax, saqqalına. Şirin, Nurcan, əvvəl ki sən ağoçuydun balam, sonra bu mərsiyə xanlıq nə idi? Nurcan, həkim, başına dönüm, mənim nəvəm naxoşdur, Allahı sevirsən, məni bu dəlinin əlindən qutar gedim. Şirin, qoy mən bəyə əhvalatın hamısını nağıl eləyim, sənə bir turpəkim tütünün başından çıxsın, ondan sonra gedə bilərsən. Nurcan, hələ sən ged, qanqal otda. Mən də Nurcanam, sənin kimiləri çox xaltalamışam, ay it. Şirin, indi ki belə oldu, çox yaxşı, çox əcəb. Bəy, sənə mənim canım qurban olsun. Bağışda girən sənə baş ağrısı olur, şəhərə təzə gəlmisən. Bizim yerin gərək əcayib qərayib işlərin öyrənəsən. İskəndər bəy, əvvəldən gərək olmayaydı, çünki başlamısan, söylə görüm axırı nədir? Şirin Nurcana, ay imansız qarı, sən haman Nurcan deyilsən ki, Nəzərəli bəyin qızının əvəzində Şahqulu bəyə öz qardaşın arvadın göstərdin, nə qədər onu yedin? Nurcan, yalançının atası dərin yatsın, yalançının atasının qəbrində donquz bağlayım. Şirin, a imansız dılğır qarı, sən haman Nurcan deyilsənmi ki, Şahbaz bəyi aldadıb apardın, biçarəni Qulaməli bəyin tələsində öldürdün? Nurcan, ah səni görüm dizin dizin sürünəsən, ah sən yaylımı gülləyə rast gələsən. Ay tümbətin oğlu, bu sözlər nə sözlərdir ki özündən qayırırsan? Şirin, səni gərək ağladım, əl arasıdır. Aqarı, də
de görüm sen değildin mi teziye yerinde Hacı Tanrıverdinin arvadının ətək qızıllarının səkkizini kəsib yasavul qabağında polisxanaya gedən Nurcahan. Axırı necə oldu abi iman? Axırda taksırlı kim oldu abi həya? Şirin. Axırı necə olacaq? Pristav qızılları məndədir. Məzdədir, səni də buraxdı. Nurcahan. Yalançının evinə od düşsün. Yalançının balaları qırılsın. Yaxşımı? Şirin. Bunlar olsun yalan. İndi mənim özümün başıma gətirdiyin məğlətəni bəyə ərz eləyim. Sən də bax. Günlərin bir günündə... Nurcahan, daha bəsdir. Qapıdan belə dur. Vallah, yoxsa bir oyun oynaram. Tamam şəhər bura tökülər. Belə dur, cəfəng oğlu cəfəng. İstəyir geçsin. Şirin, ağlamasam buraxmaram. Nurcahan, abi həyə oğlu, azma inan. Məni burada yalqız görmüsən, belə dur deyirəm sənə. Ağlayır İskəndər bəy, daha bəsdir. Çıxın, ikiniz də birdən çıxın. Tez, tez. Şirin və Nurcahan dalaşa-dalaşa gedirlər. İskəndər bəy, Şirin dəli deyil. Dəli mənəm ki, bu hədyana indiyə kimi qulaq asırdım. Qapını döyürlər, bari ikinci Şirin olmayaydı. Gedir. Pərdə, dördüncü məclis. Əhvalat vaqi olur Xırda xanımın otağında. Xırda xanım döşəkçə üstə əyləşmiş, püştə dalında. Xırda xanım, bu gecə heç yatmamışam, sabaha kimi fikirdə olmuşam. İndi başım yerində durmur. Güya ki, mənim deyil. Bol xəyalat eləmişəm. Bir neçə vaxt iş düzəldib, toy fikrinə düşmüşəm. Sonra pərini götürüb, Səkinənin evinə qonaq yetmişəm. Bir neçə vaxt iş düzəlməyib, hirsimdən ağlamışam. Xülasə, çox bədxab oldum. İndi sabah açılıb. Görək Allah nə istəyir. Pəri, pəri, çağırır. Pəri gəlir. Pəri. Nə buyurursan, xanım? Xırda xanım. Nurcahan bura gəlmişdi. Heç bir xəbər varmı? Pəri. Xeyr, gəlməyib. Heç bir xəbər də yoxdur. Xırda xanım. Get Əbdürrəhimi bura göndər. Pəri gedir. Nurcahandan çıxmayan iş. Gərək o tezdən gələydi. Görəsən, xudaya, görə bildimi, dərvişin dediklərini əmələ gətirdimi? Hə, yoxluğum barı tez biləydim. Bir-iki gündə belə keçsə, məndən daha adam olmaz. Əbdürrəhim daxil olur. Əbdürrəhim. Nə buyurursan, xanım? Xırda xanım. Nurcan bura gəlmişdi. Bir xəbər varmı? Əbdürrəhim. Xeyr, gəlməyib və bir xəbər yoxdur. Əgər buyurursan, gedin bu saat çağırım. Xırda xanım. Get gözünə dönüm. Gör evdədimi? Deynən xanım deyirdi, bu saat bura gəlsin. Əbdürrəhim, baş üstə gedir. Xırda xanım, bilmirəm nədir ki, bu qızı Allah adama verir. Qız əvəzində bir daş olaydı, böyük xoşbəxtlik olardı. Qızı adama ərə verib, taranacan, ya quddus deyir. Yer üzündən kökünüz kəsiləydi, daha məndə can qalmadı. Səkinə daxil olur. Səkinə, ana, çay gətirinmi? Xırda xanım, istəmirəm, yenə ürək döyünməm artıb. Çay içsəm, yenə gərək çölə qaçam. Səkinə, taksir özündədir. Hər bir zada hissənirsən, axırda ürək döyünmən qalxır. Xırda xanım, qoçaq, həkimliyi nə tez öyrəndin? Get küçük başımdan ol. Bəlkə bir xəlvət işin var, uşaqsan, büzül yat. Səkinə gedə-gedə. Sən deyən olsun, ancaq hirslənmə. Xırda xanım, bilmirəm nədəndir, bu saat elə aldayam ki, istəyirəm aləmə od vuram. Özümdən narazı, gedədən qarabaşdan narazı. Əgər bu halda kişi gələ, başında tərs dəyirman işlədərəm. Nurcahan daxil olur. Nurcahan, salam əleyk. Xırda xanım, əleyk salam, Nurcahan, indiyə kimi haradaydın? Səni gözləməkdən gözümün qarası getdi. Nurcahan, əvvəl başdan ərz eləyim, Xırda xanım. Başına dönüm, belə gözlərimiz aydın olsun. Xırda xanım, belə aydınlıq içində ol, imanın kamil olsun. Nağıl elə görüm nə var? Nurcan, mənim ki bu dilim var, Xırda xanım, onu gərək qızla tutam. Getdim yumurtanı sındırdım, su aldım əlimə, dedim başına dönüm, bu suyu daha əvəzinə mənə bir baybat veribdir. Baytal. İşdi dedi xalacan, hər bir sözün başında xalacan həqiqət sudur. Oyan buyan.
Bəs dediyi, mənim burada bir kəsim yoxdur. Çox şad olaram ki, sənin kimi imanlıya rast gəldim. Hər nə desən, mən onu qəbul eləyərəm. Xülasə, danışığımız çox oldu. Xırda xanım, evlənməyliyinin barəsində söhbət olmadı? Nurcahan, bəs mən nədən ötürü getmişdim? Özü dedi ki, bundan sonra mənə nə lazımdır ki ev olam? Mən də ona dedim ki, sənə bir qız yeri bilirəm qonşuluqda. Sərv boylu, gərdəni bir qarış, qaş qara, kipri qara. Xırda xanım, gərək deyəydin ki, filan kəsin qızı, atası bu, anası bu. Nurcahan, xanım, gedim balalarımın üzünü görməyim. Əgər bunların hamısını deməmişəmsə. O da mənə zarafatla dedi ki, sənə bir dava verirəm, 15 yaşında qız olasan. Bir danışan, bir məzəli oğlandı ki, heç dünyada özünün də əvəzi yoxdur. Pəri daxil olur. Pəri, xanım, bugün nəhərə nə hazır eləyim? Xırda xanım, hər nə ki sənin keyfin istəyir. Pəri, otaqda şəlitin üstə bir yaylıq var, ört başına, onu sənə bağışladım. Pəri, Allah Səkinə xanımı xoşbəxt eləsin. Gedir. Xırda xanım çağırır. Əbdürrəhim, Əbdürrəhim. Əbdürrəhim daxil olur. Nə buyurursuz? Xırda xanım, taxtın altında bir cüt çəkmə var. Onu və sındıqxanada bir yapıncı. Onu verdim sənə. Əbdürrəhim, Allah Səkinə xanımı xoşbəxt eləsin. Gedir. Xırda xanım və Nurcahan ikisi də birdən. Amin, amin, amin. Nurcahan, xanım, başına dönüm. Mən bu gecə bir vaqiə görmüşəm. Xırda xanım, Allah xeyir eləsin. Nurcahan, inşallah xeyirdir. Gördüm ki, bir göz işlətdikcə düz yerdir. Otduq, gülzar. Bu düzün ortasında bir buynuzlu maral otlayır. Hərdən birdən başını qalxızıb o yana, bu yana baxır. Amma kənardan bir üzü nurlu kişi bu marala tərəf gəlir. O adam getdi maralın yanına, maral qaçmadı. O kişi maralın başına ip salıb dalınca apardı. Mən buna çox təəccüb elədim. İstədim ki, o üzü nurlu kişiyə yaxınlaşam. Bu halda qulağıma azan səsi gəldi. Oyandım. Xırda xanım, bu elə bizim işimizdir. O şəxs də haman dərvişdir. İnşallah maral qaçmaz. Nurcahan, xanım, başın üçün mən özüm də elə belə yozmuşam. Dərviş daxil olur. Dərviş, salam əleyküm. Xırda xanım və Nurcahan, əleyküm salam, ağa dərviş, buyur, otur. Dərviş, xanımcan, dəxinə oturum. Bugün sübh tezdən Hacı Məhəmməd Tağı və Hacı Kərim gəldilər mənim mənzilimə və mənə təklif elədilər ki, bu gecə cəm olalar mənim mənzilimə və mən onlar üçün dua yazım. Söhbət arasında mənə məlum elədilər ki, bu saat onlar gəlirlər təzə həkimin yanından. Güya İskəndər bəy onlardan çox iltimas eləyib ki, onlar sizin qulluğunuza gəlsinlər namzədli üçün və onlar şal və üzük tədarükünə düşüblər. İndi xanımcan, bildinizmi mənim dualarımın hikmətini? Xırda xanım və Nurcahan səcdəyə inib, Allah sənə şükür, Allah sənə şükür. Əbdürrəhman bəy daxil olur. Əbdürrəhman bəy, arvad, dünən sən mənim başıma nə tör o müsibəti açırdın. Nədən ötürü? Məyər öyrətdə səbr olmaz. Ağzına gələn hədyanı söylər, indi necə oldu? Xırda xanım, necə olacaq? Şükür olsun Allahın dərgahına. Gözünü sil, dürüst bax gözümə. İndi bilirsənmi, arvadın da qoçağı olar? Əbdürrəhman bəy, arvad, mənim qoçaq arvadım. Daldan atılan daş topuğa dəyər. Təklifini sevdim. Xırda xanım, gördüm bu qara nərin hünərini, gərək əlimdən, ayağımdan öpəsən. Əbdürrəhman bəy, o qara nər ikicə pula dəyməz və hər nə iş tutsa özüm biabır elər, necə ki dünən dedim. Xırda xanım, kişi, Allahı sevərsən, sən məni qorxuzursan. Nə var, tez ol, tez də görüm. Əbdürrəhman bəy, necə olacaq? Sənin İskəndər bəyinin arvadı bu saat faytondan düşdü, yanında balaca oğlu. Xırda xanım, Anurcahan, a dərviş, bu kişi nə danışır? Dəli olmasan a kişi nədir? Əbdürrəhman bəy, mən niyə dəli oluram? Dəli sənin kimi olur ki, belə bambılı dərviş başına ip salıb dəli kimi oynadır? Xırda xanım,
Əbdürrəhim, Pəri, Nurcahan, bu saat mənə bir xəbər. Ay, ürəyim çatladı. Mənə biraz su, tez. Öldüm. Ay, su. Əbdürrəhim. Xanım, doğrudur. Mən özüm İskəndər bəyin gədəsini gördüm. Xırda xanım Əbdürrəhimə. Vur boyunlarına bu bihəyə uşaqlarının. Çıxart çölə. Çıxart çölə bunları. Ay, ürəyim çatladı. Əbdürrəhim Nurcahanı və dərvişi çıxardır. İtilin buradan bihəyə uşaqları. Xırda xanımın ürəyi gedir. Əbdürrəhman bəy Xırda xanımı qucaqlamış. Özünü toxtat, yassar olma. Əbdürrəhim su, tez ha, tez. Ay aman su, ay qız özünü toxtat deyirəm sənə. Səkinə və Pəri tələsi daxil olurlar. Qucaqlayırlar Xırda xanımı. Səkinə xanım. Ana, sənə qurban olum, nə qayırırsan? Uy Allah, uy. Pərdə, 1890. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq eləməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayıb. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır.